Sentyabrın 28-də Müdafiə Sənayesi Nazirliyinin Şirvan şəhərində yerləşən Araz zavoduda baş verən yanğınla bağlı Şirvan şəhər prokurorluğunda cinayət işi açılıb. Cinayət işi Cinayət Məcəlləsinin 223.1 partlayış təhlükəli obyektlərdə və ya partlayış təhlükəli sexlərdə təhlükəsizlik qaydalarının pozulması, ehtiyatsızlıqdan zərər çəkmiş şəxsin sağlamlığına, az ağır və ya ağır zərər vurulmasına səbəb olduqda maddəsi ilə açılıb. Hadisənin baş vermə səbəblərinin və digər halların müəyyənləşdirilməsi məqsədilə müvafiq ekspertizalar təyin edilib. Hadisə nəticəsində yanıq xəsarəti alan zavodun işçiləri Xəlilov Vaqif Valihoğlu və İsmailov Sabit Əlsurət oğlunun vəziyyətləri ağır olduğundan onlar Respublika Yanıq Mərkəzinə yerləşdiriliblər. Hər ikisi də yanıq şokunda gəlib. Vəziyyətləri çox ağır idi, ikisi də yanıq şokunda idi. Bizə yardım elədik burada, ümumiyyətlə yanıq xəstələrin adətən Bakıya göndərilir. Vəziyyətin ağırlığına əlaqədar olaraq Bakıdan yanıq həkimi çağırılıb, yanıq mütəxəssis. Deməli, yanıq xəstələri başın, boynun, hər iki yuxarı ətrafını, sol aşağı ətraflarını, arxa səhtin, ikinci, üçüncü dərəcəli yanıqları idi. Səhiyyə Nazirliyinə reala verilən məlumata görə Vaqif Xəlilov bədənin 40-45, Sabit İsmailov isə 25-30% yanıq xəsarətləri ilə xəstəxanaya yerləşdirilib. Hər iki xəstənin vəziyyəti orta ağır qiymətləndirilir. Qeyd edək ki, ötən gün Müdafiə Sənayesi Nazirliyinin Şirvan şəhərində yerləşən Araz zavodunda yanğın olub. Baş prokurorluqdan verilən məlumata görə ilkin araşdırmalarla müəyyən edilib ki, hadisəyə səbəb zavodun istehsalat sahəsinə aid konteyner tipli sexində detalların sıxılması üçün nəzərdə tutulmuş dəzgahın quraşdırılması zamanı yanğının baş verməsi olub.